Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Beynəlxalq araşdırmaçı jurnalistlər Gürcüstanda Vasif Talıbov və onun ailəsinə bağlı 270 milyon dollarlıq biznes və mülkləri üzə çıxarıb. Bu barədə Beynəlxalq Korrupsiya və Mütəşəkkil Cinayətkarlığın Araşdırılması üzrə jurnalistika layihəsinin yayımladığı araşdırmada bildirilir. Qeyd olunub ki, Türkiyəli iş adamı Emin Uçar'ın Gürcüstandakı otel, restoran, yaşayış kompleksləri və digər biznes fəaliyyətlərindən bəhs olunur. Müəlliflərin ortaya çıxardıqları sənədə əsasən iş adamı Uçar, Naxçıvana 30 ilə yaxın rəhbərlik etmiş Vasif Talıbov və onun ailəsini təmsil edib. Araşdırma müəlliflərindən olan Aydan Yusifin sözlərinə görə, bu sərvətin Azərbaycandan Talıbovlara məxsus şirkətlər vasitəsilə yatırılmasına ciddi şübhələr var. Əldə olan məlumatlar ondan ibarətdir ki, Gəmiqaya şirkəti Azərbaycanda bir sıra sahələrdə geniş miqyaslı biznes fəaliyyəti ilə məşğuldur. Holding yeni yarananda Azərbaycanda bir sıra dövlət sərmayələrindən yararlanıb. Sonra isə Muxtar Respublikada onlarla dövlət satın almalarına qatılıb və qalib olub. Orada müxtəlif tikinti işlərini həyata keçirib. 2012-ci ildə Vasif Talıbov Gürcüstana gəlib. Ondan sonra oğlu Gürcüstanda mülklər almağa başlayır. Həmin ildə Uçar Gürcüstanda öncə Gəmiqaya şirkətini təsis edib. Sonra onun adını dəyişib Magro qoyaraq fəaliyyətini davam etdirib deyə Aydan Yusif bildirib. Uçarın vəkilləri onun Gürcüstandakı sərvətini istiqrazlardan qazandığını, kiminsə biznesi üçün saxta təmsilçilik etmədiyini, qanuni davrandığını bildirsələr də Vasif Talıbovun oğlu Seymur Talıbovun vəkili bildirib ki, Talıbov və Uçar Naxçıvanda Gəmiqaya adını daşıyan müxtəlif şirkətlərin həm təsisçiləridir. Araşdırmaçı jurnalistlər həmçinin Rıza Talıbovun onun adına mülk almaq üçün Uçara verdiyi etibarnamənin surətini də əldə ediblər. Mənbə qeyd edib ki, ötən il Talıbov Talıbovların Birləşmiş Ərəb Əmirliklərindəki biznes imperiyası haqqında araşdırması olub. Onlar çirkli pulların yuyulmasında da ittiham olunublar. Həmçinin Talıbovların işgəncə yolu ilə sahibkarların biznesini ələ keçirməsi ilə bağlı materiallar da hazırlanıb. Ali Məhkəmə Naxçıvanın sabiq Daxili İşlər Naziri General-Leytenant Əhməd Əhmədovun verdiyi kassasiya şikayətinin müddətinin bərpası ilə bağlı qərarı elan edib. Bu barədə onun vəkili Dilsuz Məmmədov məlumat verib. O bildirib ki, hakim Ələsgər Novruzovun sədirliyi ilə keçirilən iclasda prosessual müddətin uzadılması ilə bağlı ərizə əsassız hesab olunub. Qeyd edək ki, Əhməd Əhmədov 17 il Naxçıvan Muxtar Respublikasının Daxili İşlər Naziri vəzifəsində çalışıb. O 2021-ci ildə həbs olunub. Keçmiş nazir 9 milyon manatı mənimsəmədə təqsirli bilinib. Daha sonra Naxçıvan Muxtar Respublika Hərbi Məhkəməsinin hökmü ilə Əhməd Əhmədov 11 il müddətinə azadlıqdan məhrum edilib. Erkin Qədirlinin açıqlaması ilə əlaqədar hansısa hüquqi addımın atılacağını düşünmürəm. Çünki seçkini keçirən Mərkəzi Seçki Komissiyası nəticələri təsdiq edən isə Ali Məhkəmədir. Bu sözləri Baku Posta açıqlamasında AK Partiyanın sədri Tural Abbaslı bildirib. Partiya sədri məsələnin parlamentdə müzakirəsinə tərəfdar olmadığını vurğulayıb. Söhbət mənəvi yükdən gedir. Əgər hesab edirsən ki, özün də ədalətli şəkildə seçilməmsən, onda həmin mandatı niyə qəbul edirsən? Burada hüquqi məsələdən daha çox mənəvi və siyasi tərəflər qabardılır. Mən onun məsələsinin parlamentdə müzakirəyə çıxarılmasının qəti əleyhinəyəm. Kifayət qədər deputatlar var ki, onların açıqlamalarına görə müzakirə aparıla bilər. Erkin Qədirli sadəcə mövcud olan bir fikri ifadə edib. Sadəcə olaraq o, bunu özü orada təmsil olunulma deyib. Məsələn, mən gündə 10 dəfə bu fikri deyirəm, amma bu qədər effekt vermir. Çünki mən parlamentdə deyiləm deyə bu tənqidi qərəzli sayırlar. Deyirlər, özü orada deyil, ona görə deyir. Digər tərəfdən, istənilən ölkədə seçkilərlə bağlı belə fikirlər və ittihamlar olur. Türkiyədə də deyirlər, seçki ədalətli olmayıb, amma CHP-nin 200-ə yaxın deputatı var. Məsələyə biraz emosional yanaşılır, deyə Tural Abbaslı əlavə edib. Son günlər sosial şəbəkələrdə Yaşad Fondunun qazilərin ehtiyaclarını qarşılaya bilməməsi ilə bağlı məlumatlara rast gəlinir. İddia olunur ki, buna səbəb hazırda fonda vəsaitin az toplanmasıdır. Şirkətlər, iş adamları yaradıldığı ilkin vaxtlarda fonda iyanə etsələr də artıq bu işdə fəallıq göstərmirlər. Hətta Türkiyədə müalicə alan bir qrup qazi də sosial şəbəkələrdə əhaliyə video müraciət yayaraq iyanələrin azalması səbəbindən müalicələrinin yarımçıq qalacağından narahat
narahat olduqlarını bildiriblər. Qazilər prezidentdən yenə yaşat fonduna ianələrin olunması üçün sərəncam verməsini xahiş ediblər. Məsələ ilə bağlı yaşat fondundan bildirilib ki, hazırda edilən müraciətlər ianələrin azalması səbəbiylə fondun büdcəsinə uyğun təmin edilir. Bugünə kimi yaşat fondu tərəfindən təhsil, məişət, istehlak kreditlərinin ödənilməsi ölkə daxilində və xaricində müalicələr üçün 32.232 müraciət təmin edilib. 4.818 müraciət isə hazırda icra üçün öhdəlikdədir. Fondun büdcəsindəki qalıq vəsait isə 2.750.806 manatdır. Hazırda Türkiyədə olan qazilərimizin müalicəsi davam etdirilir və proses dayandırılmayıb. Fonda edilən müraciətlər ehtiyacların prioritetliyi nəzərə alınmaqla növbəllik prinsipi ilə sıralanır. Fondun vəsaiti isə könüllü ianələr əsasında formalaşdırılır. Hazırda edilən müraciətlər ianələrin azalması səbəbiylə fondun büdcəsinə uyğun təmin edilir deyə qurumdan bildirilib. Qeyd edək ki, Yaşat fonduna indiyə qədər 76.542.536 manat ianə edilib. Həmin məbləğin 73.791.000 manatı xərclənib, hazırda xərclənməmiş məbləğ isə 3 milyon manatdan azdır. Son günlər müxtəlif şəxs və qurumlar tərəfindən fonda ianələrin yenidən bərpa edilməsi ilə bağlı təşəbbüs və çağırışlar edilib. Rus qoşunları Ukraynanın Ugledar şəhərinə daxil olub. Bu barədə bir sıra hərbi Telegram kanallarında məlumatlar yayılıb. Yayılan məlumatlara görə Donetsk Xalq Respublikası rəhbərinin müşaviri Igor Kimakovski bildirib ki, Rus qoşunları Ugledar bölgəsinə daxil olub və hazırda da şəhər ətrafında döyüşlər gedir. Müşavirin sözlərinə görə əks hücuma keçməyə çalışan Ukrayna qüvvələrinə qarşı Rusiya artilleriyasından istifadə edilir. Rusiya danışıqlar istəmir. Buna prezident Vladimir Putin qərar verib. Bunu Ukrayna prezidenti Vladimir Zelenski Sky News nəşrinə müsahibəsində deyib. O bildirib ki, Rusiya sülhdə maraqlı deyil. Əgər biz indi tab gətirə bilməsək, Rusiya başqa yerlərdə də müharibə aparacaq. Düşünürəm ki, biz lazımi dəstəyi alacaq və qalib gələcəyik. Zelenskinin sözlərinə görə o, Vladimir Putinlə görüşməkdən maraqlı deyil. Putin bir şey söyləyən və sonra fərqli addım atan adamdır. Mən onu belə tanıyıram, deyə Ukrayna lideri bildirib. O, həmçinin Rusiyalı valideynlərə müraciət edib. Mən bir ata olaraq başa düşmürəm ki, valideynlər övladlarını necə müharibəyə göndərə bilir. Onlar övladlarını müharibəyə yola salmaqla onları cinayətkar edirlər. Çünki bu, özünü müdafiə deyil, cinayətdir. Onlar prezident Putinin ambisiyasına görə gənc yaşlarında torpaqlarımızda öləcəklər. Zelenski Rusiyanın xeyli sayda itki verdiyini də vurğulayıb. Onların minlərlə hərbçisi həlak olub. Rusiyanın itkiləri bizimkindən dəfələrlə çoxdur, deyə Zelenski əlavə edib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə yanvarın 27-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacağı, arabir tutulacağı gözlənilir. Gün ərzində bəzi yerlərdə çiskinli olması ehtimalı var. Gecə və səhər arabir duman olacaq, cənub küləyi əsəcək. Havanın temperaturu gecə 1 dərəcə şaxtadan 2 dərəcəyə dək isti, gündüz 7-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 770 mm civə sütunu, nisbi rütubət 65-75% təşkil edəcək. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gecə və səhər bəzi şərq rayonlarında az çiskinli yağış yağacağı gözlənilir. Bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti, gündüz 7-11 dərəcə, dağlarda gecə 9-14 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Gecə və səhər dağlıq rayonlarda yolların buz bağlayacağı ehtimalı var. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.